Mən Məmmədov Elvin, Bakı şəhəri Yasamal rayonu 225 nömrəli məktəbin 9B sinif şagirdiyəm. Eyni zamanda Azərbaycan Milli Xalça Muzeyinin Uşaq Muzeyi şöbəsinin üzvüyəm. Bu il Nizami Gəncəvinin 880 illiyi qeyd olunur və mən buna görə də Nizami Gəncəvinin heykəlini düzəldirəm. Və bu işdə bütün müsabiqədə iştirak edən rəssam dostlarıma uğurlar arzulayıram.